Əziz dostlar, yenə də mən Həsən Əvəli. Bugünləri Tovuz rayonunda belə bir sorğu keçirdik. Şəhid məktubunu oxutdurduq və nə hisslər keçirəcəklər, onları kamera qarşısında bildirəcəklər. Camil ilə özünü təqdim edirsiniz. Müharibə veteranı 2-ci qrup 50 Tağıyev Həsən Mahmudov. Salam, mən Məhsulam Mahmudov. Təqdim edirsiniz. Mənim salam, Məhsulam Mahmudov. Sizə şəhid məktubu versək, oxuyarsınız mı və təəssüratlarını deyərsiniz? Əlbəttə oxuyaram. Şəhid Mübariz İbrahimovun məktubu. Canım atam və anam, məndən sarı darıxmayın. Şəhid Mübariz İbrahimovun məktubu. Canım atam və anam, məndən sarı darıxmayın. İnşallah cənnətdə görüşəcək. Kənd üçün çox darıxmışam. Canım anam, məndən nigaran qalmayın. Hər şey əladır. Əsgərlərimiz dua edir ki, əmir gəlsin. Day bir şey qalmayın. Düşmən qorxur qaçır. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə artıq ürəyim dözmür. Allaha xatir bunu etməliyəm. Ən azından ürəyim sərinliş tapar. Şəhid olana dək bu şərəfsizlərin üzərinə gedəcəyəm. Şəhid olsam ağlamayın. Əksinə sevinin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Oğlunuz mübariz. Haqqınızı halal. Allah böyükdür, vətən sağ olsun. Oğlunuz mübariz. Hörmətlə Əsgər Əlizadə. Allah böyükdür, vətən sağ olsun. Oğlunuz mübariz. Haqqınızı halal edin. Təəssüratlarınız nələr idi? Mən çox kədərləndim və həyəcan içində oldum. Ona görə ki, biz belə oğlumuzu itirdik. Belə oğlumuzu itirdik. Kaş ki, belə oğullarımız çox olsun, vətənə xidmət eləsin, torpağımıza xidmət eləsin və belə itki qazandınız. İtki, şəhidlik, yəni mübariz, ermənilərə qarşı mübariz. Mübariz İbrahim yerində olmaq istəyərdiniz mi? Hə. Yəni, mən bu məktubu söz ifadə edirəm. Çox sağ ol. Tək mübariz yox, mübariz kimi neçə belə oğullarımız vətən uğrunda şəhid olub. Allah hamısına rəhmət eləsin. İstəyərdik, əsgər gedib vətən keşiyində duranların xoş xəbərlərini işləyik. Amma düşmənin də cavablarını layiqincə versinlər. Çox sağ ol.